bizə gələndə, problemlə gələndə, təbii ki, durub da yaxşı gününüzdən bura gəlməyəcəksiniz. Anlayıram, hər kəsin problemi ola bilər. Bizdən yardım istəyəndə, biz yardım edəndə sizə, sonra geri çəkiləcəksinizsə, mən xahiş edirəm, bu studiyaya gəlməyin. Çünki gözləyən insanların haqqına girmiş olursunuz. Demək, Diləfruzu xatırlayırsınız, 8 uşaqla. Gəldi, əyləşdi mi burada? Əyləşdi. Yardım etdik mi? Etdik. Bizdən xahiş etməsi nə idi? Dəfələrlə dedi, deport, bəli. Deport olsun, getsin. Elzibarı deport edin. Hətta mən ona dedim ki, ay xanım, artıq adam evdən çıxıb qapını qıfıllayıbdır. Get otur evində, narahat olma. Dedi, yox, nə danışırsan? Deport etməsən, qorxuram, qorxumdan gedə bilmərəm. Biz nə etdik? Başladıq polisimizə müraciət etdik, Dövlət Miqrasiya Xidmətinə müraciət etdik və mən burada dəfələrlə dedim. Dedim ki, Dövlət Miqrasiya Xidmətinin xəbəri ola və bunu etməyə, mən buna inanmıram. Çünki orada bir gün keçilsə belə lazımı tədbirlər görülür. Bunu mən çox yaxşı bilirəm, illərdir jurnalistikadayım, televiziyadayım mən, kütləvi informasiya vasitəsindəyim. Adamlara zəng edilir, adamlardan yardım istənilir, adamın izinə düşmək üçün, çünki adam 22 ildir, qaçaq nə şəxsiyyət vəsiqəsi var, nə heç nə, hansısa bir formada yayınıb girib bizim sərhədlər daxilinə. Adamdan yardım istəyirlər, adamlar yayındırırlar. Dövlət Miqrasiya Xidməti zəng edir, deyir ki, yerin deyin, yurdun deyin, adın deyin, atasının adın deyin, soyadın deyin, bir görüntüsün deyin. Adamlar yayınırlar, yayınırlar. Diləfruz kiməsi yayınır. Və xatırlayırsınızsa, buradan gedəndə dedim ki, sizə zəng olunacaq Dövlət Miqrasiya Xidməti tərəfindən. Çox xahiş edirəm, Diləfruz, yardım edin. Hər şey dövlət, dövlət, dövlət orqanı, aidiyyat orqanı deməklə deyil. Vətəndaş kimi yardım etməsən nə edəcəklər? Burada deyir, polis baxmır, Miqrasiya Xidməti baxmır. İndi polis səfərbər, Miqrasiya Xidməti fasiləsiz zəng edir. Niyə, Diləfruz, yazıq Elzibar deyəndə ki, artıq görün nə yerdi ki, Elzibarı ağ yuduq, qara sərdik burada, mən indi ona yazıq deyirəm. Yazıq Elzibar deyəndə ki, qaçıram, məni haradan olsa tutub gətir. Biz inanmırdıq. Adamın deportasiya olunmasını istəyir, deport etmək istəyirik. Adamlar əlaqə, kontakt qurmamıza imkan vermirlər. Nə istəyirsən, Elzibar istəyirsən, geri qaytaraq. Problem deyil, adam hazırdır. Dedim ki, sən bir... 9-cu uşağın da dünyaya gəlməsini istəyirsən, sən gətirək Elzibarı. Burada dedim ona ki, sən bir həftə sonra... Düşünmə ki, ay yardım oldu, kömək oldu, ev təmir olacaq, kim kömək eləyəcəklər. Gedib o kişini gətirəcəksən... Onda bu həngamə nə idi də? Evin təminə gələndə bu gözlənilmədən sadəcə Ramil müəllimin Allah canını sağ eləsin dostu bu işi, hacı dostu üstünə götürdü. Sağ olsun, Allah razı olsun. Ev məsələsinə gəlincə də nə söz verilibsə Diləfruz o olunacaq. Heç kim üçün biz evi söküb villa tikmirik, çünki ona daha çox ehtiyacı olanlar var. Lazım olan adamlara Göyçayda bu dəqiqə təsir dairəsi ev tikdirir. Siz, üzr istəyirəm, siz o qadından başqa cürlə də gözləməyin. O sadəcə olaraq bir balaca kişisinə hədə qorxu gəlmək istəyirdi. Bir də bir şey var, atalarda gözəl bir söz var, deyir ki, atın yanına bağlayarsan, həm rəng olmasa da həm xasiyyət olar. Və mən o gün eşitdim ki, Etibar mənə şeir yazıbdı. Elzibar. Bəli. Və buradan... Cavab varmı? Yo, yo, yo. Mən... Cavab verəcək sənə. Aforizmləri var, gəlib sənin cavabını verəcək. Mən də ona cavab yazmışam. Nə gözəl. Cavab yazmamışam, bilirsiniz necədir? Onun bir şey, mən olmağım üçün bir üç dəfə dünyaya gəlib anadan olmalıdır. İndi isə ona müraciət eləyirəm. Mənə şeir yazma, qardaş. Özünə bax, nə gündəsən. Araq sənə qardaş olub, o tindəsən, bu tindəsən. 8 uşaq sənin tacın. Anlamırsan nə gündəsən, yaşadığın toyuxini, özümə bax, nə gündəsən. Ona görə də mənə şeir yazma ginən. Hə, qardaş, özümə yazdığın gəlsin. Sənə yox, nə sənə, nə sənə yoldaşıma yazdığım gəlir. Çünki dayaz insanlarsın, mənim o 8 uşağa yazdığım gəlir. Hatırlayırsınız, deyil mi? Baxın, baxın, baxın. Təbii ki, yenə deyirəm, kimsənin olmadığı üçün kimsəni qınamırıq. Hamının
problemi var. Hamı bir yerdə çətinlik çəkib. Bunu hamımız çox yaxşı bilirik ki, yox nə deməkdir. Yoxlar bizim həyatda da olub. Amma içki və 8 uşağın qulaq ardına vurulması, Diləfruz, ya yardım et, ya da yenə deyirəm, Elzibar sabah gələcək, qorxuram ki, Vahid müəllimə də cavabla gəlsin yenə. Gözləyək. Onlar bir əlavə eləyim. Lalə xanım, əlavə eləmək istəyirəm. Biz həmin xanımın 2 uşağı ilə bağlı müraciət eləmişdik. Bizim dostumuz, hörmətli Kamran müəllim, mən ona təşəkkür edirəm, Kamran Əsədov. Deyən kimi dedi, heç bir problem yoxdur. Allah razı olsun. Mən getdim olan evin, artıq 2 dəfə mən Diləfruz gün evində olmuşam, ustalar da aparmışam, artıq bazar gündən orada təmir işləri başlayacaq. Mənə bildirdi ki, bəs 3-cü uşağım da hazırlığa qoymaq istəyirəm, pulum yoxdur, narahat olma, onu da qoyarıq kursa. Yəni, bu qədər buna imkanlar yaradır. Yəni, ondan bir istəyimiz var. Mən ona dedim evdə uşaqların yanında da ki, səndən bir istəyimiz var. Bu uşaqlara yaxşı bax. Onlar bizim gələcəyimiz. Onlar bu xalqın, dövlətin, millətin gələcəyidir. Biz də təhsilinə, hər bir şeyinə kömək eləyəcəyik. İndi inşallah şərait qurulacaq. Təəssüflər olsun, bizim burada bir axsaqqal var idi, görmədim bir yax. Axsaqqal bir gözəl söz dedi. Dedim, mən ürəyim daxilən deyirəm ki, evin təmirindən sonra Elzibar qayıdacaq olur. Çox güman ki, elə belə də olacaq.